Bu gördüyünüz mənzərə indi sizə göstərəcəyim mənzilə aiddir. Ukrayna dairəsinə baxır, qarşısı da gördüyünüz kimi açıqdır. Heç bir bina qarşısını kəsmir və heç vaxtda kəsilməyəcək mənzərəsi var. Geniş terrasa malik bir mənzildir. Görürsünüz, burada da güşəmiz də yaradılıb, masalar əyləşdirilib. Rahat burada dincələ bilərsiniz, özünüzə uyğun istənilən şəraiti qura bilərsiniz. Mənzil 2 otaqlı mənzildir. İndi mən burada olan hər bir şeyi sizin nəzərinizə çatdıracağım. Gəlin, vaxt itirmədən başlayaq mənzilin giriş hissəsindən. Mən bir-bir bütün mənzildə olan hər bir şeyi sizin nəzərinizə çatdırım. Bura mənzilin giriş hissəsidir, giriş qapımızdır. Döşəməsi qranitli isti döşəmə ilə təchiz olunub. Girişin bu hissəsində şkaf yığmaq üçün yeriniz var. Bura rahatlıqla yerləşdirə bilərsiniz. Sağda yerləşir mənzilin sanitar qovşağı. Ora mənzilin mətbəxidir. Burada qonaq otağı, yanında isə yerləşir mənzilin yataq otağı. Girişdə ümumiyyətlə işıqlandırmada spotlardan istifadə olunub, əlavə olaraq gizli işıqlar da yerləşdirilib. Bura mənzilin qonaq otağıdır. Kvadrat şəklində qonaq otağımız var, yəni dar uzun otaq deyil, yəqin ki videodan da hiss edirsiniz. Təxmini 23-25 kvadrat olar, yəni təxmini ölçünü nəzərdə çatdırıram. Bu hissəyə mebel dəstinizi rahat yerləşdirə bilərsiniz. Kvadrat şəklində olduğuna görə tam rahatlıqla yerləşdirmə imkanınız var. Kondisionerin yeri qoyulub hazırdır. Tavan hissəni ümumi olaraq göstərək. Mərkəzdə lüstrumuz, trek işıqlar, gizli işıq və buradan da mənzilin digər eyvanına çıxış var. Hər istiqamətə baxır, həm Ukrayna dairəsi istiqamətdə, həm də digər istiqamətdə. TV stend bu hissədə yığılıb, TV internet çıxış burada nəzərə alınıb, arxa hissəsi deməli paneldir və mebel daraqlardan istifadə olunub. Hazır mənzildə sadəcə belə deyim, əşyaları yerləşdirib yaşamaq qalır. Buradan mən sizə göstərim mənzilin sanitar qovşağını bayaq qeyd etdim. Girişdən sağda yerləşir. Bütün aksesuarlarla tam olaraq təchiz olunub. Divar içi unitazımız, yuxarısında nişa və moydadır. Bir sözlə hər bir şey hazırdır və ümumilikdə qara rəngli aksesuarlardan istifadə olunub. Buradan keçək, mən sizə göstərim mənzilin yataq otağını. Və buradan onu deyim ki, bayaq göstərim, terrasa çıxış var. Həm buradan, həm də mətbəxdən çıxışımız var. Dediyim kimi, qarşısı da açıqdır. Bura mənzilin yataq otağıdır. Yerləşmə belədir. Yəni, taxtın yeri belə də yerləşdirə bilərsiniz. Bu hissədən də yerləşdirə bilərsiniz. Sizin istəkdən asılıdır. Kondisioner yerinə kimi qoyulub hazırdır. Pərdəmiz asılıb. İşıqlandırmada ümumilikdə spotlardan istifadə olunub. Gözəl divar kağızları seçilib və TV internet çıxış isə bu hissədə nəzərə alınıb. Keçək, mən sizə göstərim vaxt itmədən mənzilin mətbəxini və sonra qiymətini və digər məlumatları nəzərinizə çatdırım. Burada isə yerləşir mənzilin mətbəxi. İlk öncə onu deyim ki, girişdə olan isti döşəmə burada davam etdirilib, döşəməsi qranitdir, yeni mətbəx mebelimiz yığılıb. Gəlin, şkaflarını da göstərim, yəni kifayət qədər yer var. Bütün əşyalarınızı rahat yerləşdirə bilərsiniz. Qaz pesi aspirator qoyulub hazırdır. Paltaryanın soyuducunun bunların hamısı yeri nəzərə alınıb. Belə, mən deyim olar, hər şeyi sizə göstərdim, məlumatlar deyim. Gördüyünüz kimi yerləşir Ukrayna dairəsində. Əhmədli və Həzrətoğlu metrolarına yaxın ərazidir. Yeni tikili binadır, yeni təmirli və təmirindən də sonra yaşayış olmamış 2 otaqlı mənzildir. 16 mərtəbəli binanın 16-cı mərtəbəsində yerləşir, sənədləri qaydasındadır, çıxarış, yəni qubça da var, 90 kvadrat ölçüsü var. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.